Azərbaycan dilinin saflığının qorunması və dövlət dilindən istifadənin daha da təkmilləşdirilməsi ilə bağlı imzalanan fərmana uyğun olaraq bir sıra tədbirlər həyata keçirilir. Fərmandan irəli gələn tədbirlərdən biri də bu istiqamətdə regionlarda maarifləndirici tədbirlərin həyata keçirilməsidir. Bu məqsədlə Azərbaycan Dillər Universiteti və Şamaxı rayon Sabir qəsəbəsi tam orta məktəbi ilə birlikdə Azərbaycan dilinin inkişafında Ulu Öndər Heydər Əliyevin xidmətləri və dilimizin yad təsirlərdən qorunması mövzusunda tədbir keçirilib. Tədbirdə Azərbaycan Dillər Universitetinin professoru Adil Babayev, dosentlər Sevinc Musayeva, Yeganə Hacıyeva və universitetin müəllimi Aynur Səfərli qonaq qismində iştirak ediblər. Tədbirdə çıxış edənlər dilimizin önəmindən, onun saflığından və qorunmasından danışıblar. Daha sonra şagirdləri maraqlandıran suallar cavablandırılıb. Məktəbin direktoru Günnurə Babaşova maraqlı mühazirənin və maarifləndirici tədbirin Sabir qəsəbə tam orta məktəbində keçirilməsinə dəstək verdiyi üçün universitetin rektoru Kəmal Abdullayevə minnətdarlığını bildirib. Şamaxı Sabir adına məktəbinin rəhbərliyinə mən təşəkkür edirəm ki, bax, belə bir təklifi bizim rektorun qarşısında qaldırdı. Bizim rektor da çox yaxşı qəbul etdi və biz bugün bu məktəbdə ana dilimiz haqqında, o cümlədən ana dilimiz varlığımızın yeganə nişanı olması haqqında gəldik, danışdıq. Tədbirin sonunda gələn qonaqlar məktəbin adını daşıyan şəhid Alxan Alxanovun abidəsini ziyarət edib xatirə şəkli çəkdiriblər. Rəşad Aydın, Hüseyin Qasımov, Dünya TV.